Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hacıqabulda ağır yol nəqliyyat hadisəsi olub. Apaya istinadən bildirir ki, hadisə Qarası kəndində qeydə alınıb. Kamaz Ə və 2 Mercedes Vito M markalı avtomobillər toqquşub. Nəticədə 6 nəfər xəsarət alıb. Yaralılar Şirvan xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.